Vətən müharibəsinin şəhidi Elvin İslamovun anım günüdür. Elvin İslamov 1995-ci ildə Bakı şəhərində anadan olub. Şəhidin əziz xatirəsi onun doğmaları, yaxınları tərəfindən yad edildi. Oğlumun yəni vücud baxımından çox cüssəli bir uşaq idi. Cüssəli olduğu qədər də mərhəmətli idi. Əxlaqlı oğlu idi. Valideynə, evə ziyan verməyən bir oğlu idi. Yəni, özünün hər bir problemini özü həll eləmək iqtidarında idi. Yəni, heç kimə ehtiyacı olmayan bir insan kimi evlad idi. Yəni, mənim yadımda necə qala bilir? Məni, bilirsiniz, desəm bəlkə də inanmayacaqsınız. Biri var ata oğul, bir də var bir dost kimi. Çünki o evin tək oğlu idi, o mənim dostum idi. Yəni, hər bir dərdimi, sərimi mən oyla bölüşürdüm. Yəni bir dostum idi, sirdaşım idi. Mən özüm Qarabağ döyüşçüsü olmuşam, birinci Qarabağ döyüşçüsü olmuşam. Yəni oranın nə olduğunu sözlə yox, gözlə görmüşəm. Yəni onda danışığında, rəftarında bir dərəcə, bir qram da olsun bir qorxu, bir nəsə çəkingənlik hiss eləmədim. Hiss eləmədim ki, mən o uşağı 20 gün gözlədim, yəni şəhid olandan sonra. Mən yenə də inana bilmirdim ki, o şəhid ola bilər. Yəni, o his məni inandıra bilmir. Özünün də dilindən gedəndə telefonda dostuna mesajları var. Dostuna mən şəhid olacağım deyir. O münasibətimiz belə ki, nə alırdıq, xoşuna gəlirdi, bəyənirdi, bir yerdə seçib alırdı, bir yerə gedəndə gedirdi. Mən xatirələr deyəndə ki, düzdə sirdaşırdıq bir-birimizə. Sözüm mənə deyirdi, mən ona deyirdi. Amma indi, ömrümdə heç kimə deyə bilmirəm sözümünə ki, evim yoxdur yanımda. Ən son sentyabr 30-a zəng eləmişdi mənim ad günüm idi. Təbrik elədi mənim ad günümü, dedi, qeyd eləmək gəlib bir yerdə qeyd eləyirdi. Bir ildən çox oldu. O həmişə sözü düzgün danışırdı. Belə yalan danışmağının arası yoxdur. Amma sentyabr 30-u aldatdı məni. Mən sentyabr 30-u gözlədim. Nə arzum idi ki, bəlkə söz vermiş. O söz nə söz verirdi, yerinə yetirirdi. Sentyabrın 30-u ad günü bir yerdə qeyd edirdi. Bir də ayın 4-ü zəng gələn, oktyabrın 4-ü zəng gələn. Hamı ilə danışdı. Evi ürəyinə danmış, hamı ilə danışdı, halallaşdı. Bir dənə mənə heç nə demədi. Elə bir kez müharibədə deyil. İşte 4-dən sonra cavab axtardıq, tapa bilmədi. Bir də 30-u səhər-səhər saat 7-8-də gətirdi. Şəhid Elvin İslamov 2013-2014-cü illərdə Xocavənd rayonunda xidmət edib. Onun vətən sevgisi bütün sevgilərdən üstün olub. Azərbaycan ərazi bütövlüyü uğrunda 2020-ci ilin sentyabrın 27-sində başlayan 44 günlük vətən müharibəsində iştirak edib. Şəhid Elvin İslamovla sentyabrın 27-si tanış olmuşduq. Füzuli istiqamətindən Cəbrayıl istiqamətində döyüşdə iştirak eləmişik. 4 gün orada döyüşdə iştirak elədi. Ondan sonra Cəbrayıl istiqaməti azad olunandan sonra bizi Füzuli istiqamətin başqa bir nöqtəsinə göndərdilər döyüşə. Orada bir gün döyüşdə iştirak elədim, mən yaralandım. Bir gün sonra da Elvin İslamov orada şəhid oldu. Elvinlə orada söhbət eləyəndə soruşurduq ki, yəni, qayılmağa fikirləşirik. Elvin dedi ki, heç mən orada qayılmağa fikirləşmirəm, deyir, mən ancaq qabağa irəli gedirəm. Elvin İslamov Füzuli istiqamətində gedən döyüşlərdə aldığı qəlpə yarası nəticəsində şəhidlik zirvəsini ucalıb. Prezidentin sərəncamına əsasən ölümündən sonra vətən uğrunda Xocavəndin azad olunmasına görə, Füzulinin azad olunmasına görə, Cəbrayılın azad olunmasına görə medalları ilə təltif edilib. Qeyd edək ki, Yasamalda onun adına şəhid bulağı da tikilib.